Milli Onkologiya Mərkəzində akademik Rəhim Rəhimovun anadan olmasının 100 illiyinə həsr edilən yubiley tədbiri və beynəlxalq elmi praktika konferansı keçirilib. Tədbir iştirakçılarına görkəmli alimin həyat və yaradıcılığı haqqında ətraflı məlumat verilib. Onun yüksək ixtisaslaşmış praktik həkimlərin hazırlanmasında xüsusi əməyi olduğu vurgulanıb. Şöhrət ordeni əməkdar elm xadiminin həyat və fəaliyyətinə həsr olunan qısa metrajlı sənədli televiziya filmi nümayiş etdirilib. Konferansın ikinci hissəsində isə xaricdən gələn mütəxəssislər akademik Rəhim Rəhimovun fəaliyyət göstərdiyi sahə üzrə həzm sistemi orqanlarının və ağciyər patologiyalarının diaqnostika və müalicəsində hazırki nailiyyətlər haqqında təcrübələri ilə bölüşüblər. Hər bir insan üçün böyük şərəfdir öz valideyninin əziz günün qeyd eləsin. Mənim üçün, mənim ailəm üçün iki qat şərəflidir ki, bu yubileyi, 100 illik yubileyini o öz doğma təşkilatında, idarəsində, hansına ki bir müddət rəhbərliyi eləyib. Daha da çox mənim üçün böyük bir şərəf hissi odur ki, burada elmi praktiki konferans keçirilir. Çox belə ağır günlər keçirtmiş insan. Elmin ən yüksək zirvəsinə yüksəldi və ondan başqa da həm beynəlxalq aləmdə bir tanınmış alim kimi, həm insanlar arasında rəğbət qazanmış, hörmət qazanmış və eyni zamanda o akademik Ulyanişin sözlərini təkrar eləmək istəyirəm ki, Rəhim müəllim Allah tərəfindən ona verilmiş bir vergisi var idi ki, insanlarla münasibət quranda insanlar onu hiss eləyirdi, insanlar ona inanırdılar. Ben özellikle abdomen dediğimiz yani karın bölgesinin filmleriyle ilgileniyorum. Buranın görüntülemesiyle ve özellikle de manyetik rezonans görüntüleme, size daha çok manyetik rezonans tomografi diye geçiyor. Onunla ilgileniyorum ve bugün karaciğerle ilgili anlatacağım bir dersim olacak. Karaciğer bizim karın bölgesinde en sık görüntülediğimiz en kritik organlardan birisi. Burası bir onkoloji merkezi ve onkolojik hastalarda da karaciğer çok yoğun görüntülediğimiz bir yer. Buradaki son gelişmeleri, bilgi ve tecrübelerimi yetince anlatmaya çalışacağım.